Dünə keçdi mitinq. Bazar günü Xankənddə məlum mitinq baş tutdu. Səbəbi də bəllidir. Yüey Laçın yolunun bağlanması. Əlbəttə Xankənddə Azərbaycanda baş verənlər hər kəsi narahat edir. Bu ərafədə isə bilirik ki, orada bəzi hadisələr baş verir. Xankəndi sakinin Yuri Musaylan döyülüb. Onu öz evində arvadının qarşısında vəhşicəsinə döyüblər. İnsan sadəcə sosial şərait üzündən narazılıq ifadə edirdi. Oğhancəndə də olan sosial ədalətsizliyə etiraz edirdi. Mitsinqa gəlincə, əlbəttə ki, gerçək rəqəmlər gizlədiləcək. Bir çox insan sadəcə olaraq işini itirməmək üçün, digərləri isə zorla küçələrə çıxarılıb. Ən böyük problem Artsunyanyanlar, Vardanyanlar, Balasanyan və Babanyanlardır. Onlar uzun müddətdir ki, Azərbaycanın faydalı qazıntılarını qanunsuz şəkildə istismar edirdilər. Onlar bunu Qaraqabax ermənilərinin rifahı üçün etsəydilər, dərt yaradıb Onlar bunu öz şəxsi mənafeyləri naminə istifadə edirlər. Ona görə də fürsətdən istifadə edərək Qaraqabğər Ermənilərinə müraciət edirəm. Siz daha yaxşı həyata layiqsiz. Bunun tək yolu var. Azərbaycan cəmiyyətinə inteqrasiya. Qaraqabğər <laughs> Erməniləri, siz zasluzhivayete luchshey zhizni. Luchshey zhizni. Luchshey zhizn' eto odno. Eto integratsiya, integratsiya v Azərbaycan.